Aziz babalar, size Azerbaycan'ın bütün uşaqlarına, bütün gençlerine sağlam hayat ve hoşbakt gelecek arzuluyorum. Aziz sınıf yoldaşım ya, bir yıl uşaqlar günü ürəkdən təbrik edirəm. Sən sinmanla əz sinif yoldaşlarını da təbrik edəm. Allah bizi ağzlarımıza çatdırsın. Tuhan, mən bir səni təbrik edirəm. İnşallah xayrı ki, olaraq ağzlarımıza çıxan bütün uşaqları və sinif yoldaşlarını təbrik edirəm. Mehriban dostlarım, əziz dostlarım, bir il gününüz mübarək olsun. Süt və mərmətlə yansın ocaqla, qalbimiz sevinçə fərəhlə dolsun. Uşaqlar hər bir ailəyə xoşbəxtlik bəxş edir. Uşaqlar cəmiyyətin gülüdür, çiçəyidir. Uşaqlar hamımızın həm bu günüdür, həm də gələcəyidir.